Sabirabad sakininin evindən narkotik vasitə olan qurulmuş marixuana aşkar edilib. Hadisə rayonun Gəzli kəndində qeyd alınıb. Belə ki, Sabirabad rayon polis şöbəsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat zamanı həmin kəndin sakini Yasəb Məhəmmədoğlu Hüseynovun evinə baxış keçirilib. Bu zaman həyat yanı sahədə yardımçı binada selofon torbada yığılan narkotik vasitə aşkarlanıb. Araşdırma zamanı 320 qram qurudulmuş marixuana olduğu üzə çıxıb. Saxlanılan şəxs narkotik vasitə alüdəçisi olduğundan marixuanadan istifadə etdiyini bildirib. Yalnız bu yolla ağrılarını kəsə bildiyini söyləyən Hüseynov tutduğu əməlindən peşman olduğunu da bildirib. Faktla bağlı cinayət işi açılıb, araşdırmalar aparılır. Gültəkin Əliyeva, Aydın Yaverzadə, Dünya TV.